Budur Fəqan Quluzadə. Bu görüşdə qalib gəlir. Hörmətli tamaşaçılar və 73 kg çəki dərəcəsində bürünc medala layiq görülür. Ümumiyyətlə judo idman növün məsələ gözəlləşdirən əsas fəndlərdən biridir və yəni bu kimi fəndlərdir ki, rəqibi budur kürəyi yerə vurmaq. Bu fənd Ukimata adlanır. Bir zamanlar indi də judoda ən çox işlənilən fəndlərdəndir. Və bu fəndin populyar olmağından biri də odur ki, biz danışdığımız dünən o Kurosawa'nın judonun dahisi filmində o bu fəndlə hamıya qalib gəlir. Bu fəndin bu forması və başqa formasına. Və judoda deyərdim ki, Ukimata, yəni buna bir vaxt Patkota dedik, ən çox işlənən fəndlərdəndir. Defektli fəndlərdəndir. Burada əlin, ayağın birgə, yəni vəhdəti var. Əl də artır, ayaq da bu zaman. Ayaq qaldırır, əl də artır. Bəli. Yəni, həqiqədən də baxımlı bir fənd oldu. Ümumiyyətlə, gözəl bir sonluq oldu. Düzü 5 dəqiqə bəlkə də ola bilər ki, 5 dəqiqə bir qədər uzandı, bir qədər passivliyi var idi, amma qızıl xalda artıq Fəqan Quluzadə qələbə qazandı təmiz bir fəndlə. Final görüşü 73 kg çəki dərəcəsi, həll edici qarşılaşma və kimlər üzdə gəlir, hər iki idmançı eyni klubu təmsil edir, Neftçi İdman Klubunu, Ağ Cidogidə. Mübarizə aparan idmançı Hidayət Heydərovdur, Göy Cidogidə isə İsmail Piriyevdir. Və bu idmançıların baxaq görək mübarizəsi nə ilə yadda qalacaq? Final görüşü təbii ki, həllici qarşılaşma. Ən güclü iki idmançının, yəni bu çəkidə görüşündə qalib tərəf kim olacaq? Bunu səbirsizliklə gözləyirik. Eyni məktəbin, eyni klubun təmsilçiləridir və təbii ki, bir-birlərini çox gözəl tanıyırlar. Bu idman növündə, ümumiyyətlə, məsələn, güləş idman növü ilə müqayisə etsəm, rəqibin qolunu blok etmək, yəni biləyindən tutub yapışmaq, yəni bir növ qaydalar icazə vermir, hakim xəbərdarlıq edir bu halda idmançıları. Bəs burada yəni biləkdən tutmaq, yəni bir növ paltardan yapışmaq, bunlardan bir qadağalar varmı? Var, nə mənalı da qadağalar? Biləkdən yapışsız, paltarsız, paltardan olmayaraq, o əlbəttə ki, onu tutub ani handa, fənd işlədəndə onun qadağası yoxdur. Ancaq beləkdən tutub saxlamaq, bu idmanda da olmaz. Ancaq ki, necə deyər, paltarından, qolundan tutmaq bu judonun əsas qaydalıdır və əsas necə deyərə tutumdur bu. Yəni, judonun ən əsas tutumu bir əllə yaxadan, bir əllə onun əlindən, qolundan, paltarından. Hidayət Heydərov, judogidən barizə aparan idmançı rəqibə qarşı fənd tətbiq etmək istədi. Bir qədər öncə alınmadı, üz-üstə yerə düşdü. İsmail Piriyev tutumların əhəmiyyəti çox böyükdür. Təbii ki, dünən də bu barədə məlumat danışdıq, söhbətləşdik. Yəni, bu tutumlar bir növ artıq yerinə yetirilən fəndin bünövrəsidir. Düzgün tutum olmazsa, heç bəsiz ki, bu zaman fəndlər də sənin kimi alınmayacaq. Xəbərdarlıq edə bilərmi? Bir qədər, yəni, judogidə idmançı daha fəal idi. Bir növ müdafiəyə İsmail Piriyev sanki pasiv görünürdü, yəni, bu rəqim boyucumun qarşısında. Məncə, verilir, görürüz. Xəbərdarlıq verilir Piriyevə. Arbitrimiz da bu görüşü keçirən, yəni, Tacikistandan gəlmədi, çağırılıb ki, yeganə xaricdən gələn hakimdir ki, neytrallıq prinsipinə görə çağırılıb ki, kömək etsin finalları və görüşlərdə. Çünki həddindən artıq daha çətin görüşlər var. Təxminən, bu 5 dəqiqənin yarısı arxada qalıb və üzü üstə yerə üçün idmançılar bir faktı diqqət getirirəm. Dərhal öz judogilərinin yaxasından yapışırlar. Yəni, burada artıq boğucu fəndin qarşısını almaq məqsədilə ki, rəqib fəndimiz onu yapışır, dərhal boğucu fənd tətbiq etməsin. Onu judoda yeganə, yəni olimpiya idman növüdür ki, boğucu fəndə icazə verilir. Əgər boğucu fəndə.
Eğer boğucu fendi işledilirse, boğucu fendi vaxtı, boğucu tutum vaxtı, yani rəqib təslim olmursa, o yata bilər necəklərlə boğulmadan və o təmiz qələbə sayılır və onu sonra özünə götürürlər. Ona da deyim ki, judo yarışlarında boğucu fənddən özünü itirmək halları olur və bu hələ də indiyənə qədər heç kim bundan zərər çəkməyib. Yəni, bir fəsad olmuyor. Yəni, boğulandan sonra özünə götürülə qalxır. Ancaq ki, daha qalib sayılır. Yəni, atı və uzunmuş sayılır, bəli. Beni bir bazar halı qazanır. Hidayət Heydərov, ağ judokda mübarizə aparan idmançı. Alınmadı. Priyev, İsmail Priyev burada indi. İstərdə rəqibi kürəyə yerə olsun, ama dünən də biz bu barədə danışdıq, yəni vəziyyətdən çıxma. Həqiqətən də bir növ cəldlik, elastiklik lazımdır ki, hətta bir növ ən çarəsiz məqamlarda belə vəziyyətdən çıxma. Buranı biz üstə çıxmalıdır. Belə deyə də pişik cəldliyi lazımdır. Judonun bir belə burada cəhdlikdən başqa fiziki hazırlıqlı cəhdlik olmalıdır. Niyə görə? Çünki kimonodan yapışıq halda o çıxmaq daha çətindir. Tutaq ki, kimono yoxsa bədəndən sürüşmək halı çıxmaq bir balaca hasantlaşır. Bir balaca yox, əməli. Ancaq bu kimonoda, yəni judogidə, sən rəqibin əlimdəsən. Zaxvarlı qırmalısan ki, bu işi görməyə. Yəni belə çətinliklər var. Bir məqam diqqətini cəlb edir, belə bir təsəvvür yanı sanki Hidayət Heydərov sanki eyni bir, özünün ən sevimli bir fəndini təkrarlamağa çalışır sanki. Bilirsiniz, o fəndini niyə görə edir, burada başqa, alınmasa da o hər halda bazarı aparır. Başqa fəndi eləməyə də lazımdır, yəni öz fəndini elə pasiv olmasın və imkan olsa ata da bilər. Amma yəni sanki İsmail Priyev hiss edir, yəni onun artıq bu fəndi təkrarlayacağını sanki hiss edir. Lakin ona bir dənə də verdilər pasivliyə görə. Şido bir dəqiqədən az qalıb. Heydarov Vazari xalı ilə qalib gəlir. Qalib gəlmir, öndədir. Öndədir və təbii ki, Vazari xalı onu qələbiyə aparır. Ayağı rəqibin ayaqları arasındadır. Hidayət Heydərovun. Təbii ki, belə vəziyyətdə bu artıq saxlama sayılmır. Saxlama o halda sayılır ki, ayaqlar bunun tam sərbəst vəziyyətdə olsun. Yəni, rəqibin ayaqları arasında olmayasın, bu halda saxlama. Yəni, vaxt artıq başlayır işləməyə. Bir qədər öncə Hidayət Heydərov. Bir növ fərqli bir rakursdan baxdıqda belə hiç ola bilərdi ki, saxlamaya gedib, amma onun ayaqları rəqibin ayağı arasındaydı. Məsələn, judoya yaxın olan sambo güləş növü olub, orada da saxlamalar var. Məsələn, fərqi nədədir? Judoda saxlamalar təmiz qələbə ilə qutarır, samboyda isə onlara idman sambosu da 4 xal verirdilər və ikinci dəfə o 4 xaldan artıq saxlamaya görə olmazdı və judoda fərqli olaraq ayaqla ayağı tutmuşsansa, kontrol eləmir sayılır. Yəni, daha saxlama daha düzgün olmalıdır ki, kontrolu çox olmalıdır. Bəli. Sıdı onu. Və ona görə, sizə deyim ki, judonun əvvəldən, sovetin vaxtında ən yaxın idman növü sambo olub. Bir çox bizim judoçularımız yeni gələndə, yəni yarananda judo elə sambo güləşindən keçirlər. Qabaq sambonu sovet judosu da adlandırırdılar. Özlü müdafiə sistemi kimi, sambo özlü müdafiə, silahsını özlü müdafiə anlamına gəlir. Samazlaşı da bizarojə. Görüş artıq başa çatdı və bir Vazari xalı ilə bu görüşdə Hidayət Heydərov ağ judokidə mübarizə aparan idmançı qalib gəldi, hörmət tamaşaçılar və diqqəti yetirdiyim məqam hər üç görüş, bundan əvvəlki görüşlər də, yəni hamısı vaxtından tez qələbə olmadı hələ ki. Hamısı elə 5 dəqiqə, hətta bir görüş qızıl xala qədər də getdi. Yəni bu artıq qeyd olunan məqamla, yəni rəqiblərin bir-birini yaxşı tanıması və onların
Birbirlerine belə deyə hardasa bərabər səviyyədə rəqiblər olmaz kimi xarakterizə etmək olarkən erkən qələbələr görmürük. Yəni biz bayaq dedik Samu belə sadədə cüdodan, cüdonun özündən yaranan bal ağzıda məsələn idman növləri var. Tax,